Paytaxtdakı texniki humanitar liseyində şagirdlərdən 50 manatdan pul yığılması ilə bağlı iddia yayılıb. Bu barədə sosial şəbəkələrdə məlumat paylaşılıb. Valideynlərdən əldə etdiyimiz məlumata görə direktor Kəmalə Mirzoyeva hər ay 50 manat gətirməyəcək şagirdin məktəbə buraxılmayacağı barədə xəbərdarlıq edib. Bunun hansı məqsədə yığıldığı bilinmir. Bakı şəhər üzrə təhsil idarəsindən Oxasın sorğusuna cavab olaraq bildirilib ki, texniki humanitar liseydə sözü gedən məsələ ilə bağlı müvafiq araşdırma aparılır. Araşdırmanın nəticələri barədə ictimaiyyətə əlavə məlumat veriləcək. Məktəbin müəllimin fəaliyyətinə uyğun olmayan hallara qarşı qanunvericiliyin tələbləri çərçivəsində müvafiq tədbirlərin görülməsi hər zaman diqqət mərkəzində saxlanılır deyə idarədən qeyd edilib.